Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Allah hər birimizə bax belə gözəl evlərdə qocalmağı, yaşlanmağı nəsib eləsin inşallah. Hər kəsə qismət olsun bax belə gözəl evlərdə yaşamaq. Bugün Mərdəkandayıq. Mərdəkanda Vətən restoranının yaxınlığında yerləşən bu bağın təqdimatına gəldik. Gəlin yavaş-yavaş gəzək. Burada meşəliyini görürsünüz, manqalını gördünüz. Yanında sanitar qovşağını görürsünüz, həyət üçün nəzərdə alınmış. Burada maraqlı bir şey eləyib ev sahibi. Demək, həm qaraj yaradır, həm besetka yaradır. Sabah gördünüz ki, besetkaya ehtiyac yoxdur, qaraj kimi istifadə edə bilərsiniz. Gördünüz ki, isti döşəməlidir, qış aylarında da rahatlıqla əyləşə bilərsiniz. Burada 10 tonluq su anbarı var. Yanında hovuzun filtre sistemidir. Həmişə evlərinizi alanda həm yerlər olsun, sotlar olsun, nə bilim, təmiri belə olsa, onlara fikir verin, qiyməti ona görə dəyərləndirin. Bir də o deyirsiniz, makler evləri, tikib satanlar belə elə. Ona görə mən hər zaman deyirəm ki, evlərinizi alanda mütləq və mütləq tikintinin videosunun şəkillərini tələb eləyin. Sabahsı gün peşman olmayasınız deyə. Yaxşı tikənlər də var, pis tikənlər də var. Bunu biz də boynumuza alırıq. 8 metr uzunluğunda, 4 metr enində, 1,60 dərinliyində hovuzu. Burada verandası mətbəxin qarşısındadır. Həyətimizi buradan da göstər, izləyicilərimiz görsün. Meşəliyini də göstər sol tərəfdə. Buranın gecə vaxtı, axşam vaxtı bir dənə görüntüsü var. İnşallah sizə qismət olsa gəlib yerində baxarsınız. Bax, altdan da işıqları gedir. Gəlin ikicə evin daxili ilə də tanış olaq. Hə? İçəridə görüşərik. Geniş bir koridoru var, 3 metr enində geniş bir koridor. Gəl mətbəxini göstərək zəhmət olmasa. Mən istəyirəm bu evi tam ətraflı görəsiniz. Bunu da qeyd edeyim, bayırda qeyd eləmədim. Evin ətrafını tam dövr eləmək mümkündür. 25 kvadratlıq geniş bir mətbəxdir. Mətbəxdən terasın qarşısı, hovuz görüntüsü. Tavanın hündürlüyü 3,45-dir. Bunu da qeyd edeyim sizlər üçün. Yer tam isti döşəməlidir. Hal-hazırda da mən ayaqqabını da çıxartmışam. Normal da istiliyi var. 45 kvadratlıq zaldır. Bir zəhmət, gəl buradan keç, bir dənə də izləyicilərimiz bu tərəfdən də koridoru görsünlər. Gör, güzgülərə düşmədən gələ bilirsən. Bax, buradan da baxmağınızı istəyirəm koridora. Orijinaldır, gəl. Yoxlayıram da. Bax, mən necə yoxlayıramsa, siz də bir dənə mütəxəssis gətirin, məndən belə evinizi alsaz, yoxlatdırın. Lepkalar da, onu deyirdim da, orijinaldır da, cipsdəndir. Burada da özünün sanitar qovşağı. Hə, yataq otağının kvadratı 23 kvadrat metrdir. Hamam daxil deyil. Hamam da bir 4-5 kvadrat da hamamı saysaq, gəlir 28 kvadrata. Burada da 22 kvadratlıq bir yataqdır. Məncə kifayət qədər genişdir. Rəng tonları da qəşəng seçilib. Sadəcə olaraq indi hərənin bir zövqü var da. Biri qırmızı bəyənir, biri ağ bəyənir. Ay maşallah, bu da qəşəng otaqdır. Baxın, sizə bir söz deyim. Görürsünüz, bunun da daxilində özünün sanitar qovşağı var. 25 kvadratlıq bir yataq otağıdır. Hamam daxil deyil. Bunların hamısı şərtli və puldur. Siz evlərə baxanda mənim sizə məsləhətim. Bu şeylərə, bu detallara fikir verin. Mən zaten öz müştərilərimə hər zaman o detalları izah eləyirəm. Dördüncü yataq otağı və ən böyük plusu görürsünüz, yenə də yataq otağının daxilində sanitar qovşağı var. Bu da 25 kvadratlıq bir yataq otağıdır. Mükəmməldir. Mənə görə çox mükəmməldir. Bu evi almağa dəyərmi? Məndən soruşsanız, bəli. Məncə almağa dəyər. Yeri də qəşəngdir, keyfiyyəti də qəşəngdir, qiyməti də qəşəngdir. Deyim qiymətini? Deyim.
550 min manat. Start dedik bu evin qiymətini. Allah ruzunuzu bol eləsin. 240 kvadratlıq bir evdir. 6 sot sahəsi var. Məncə almağa dəyər. Abunə olmamısınız? Abunə olmağınızı gözləyirəm. Görüşmək ümidi ilə hələlik.